Həyat yoldaşının uroloq-androloq Araz Bayramov tərəfindən əməliyyat edildikdən sonra insult keçirdiyini və nitq qabiliyyətini itirdiyini bildirən telejurnalist Günel Gözəlovanın apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Xanım Gözəlova qarşı tərəfin Anar Gözəlovun əməliyyatdan öncədən nitq qüsurlu olduğu iddiası ilə ailənin yaşadığı masivdəki poliklinikadan sağlamlıq vəziyyətini göstərən sənədlərin alınmasını tələb etdiyini, bu səbəbdən də məhkəmənin təxirə salındığını və növbəti məhkəmə prosesinin 1 aprel tarixində keçiriləcəyini bildirib. Təfərrüatlar video reportajda. Uroloq Araz Bayramovun 2021-ci il 18 fevralda yoldaşımı böyrək əməliyyatı nəticəsində anlama və nitq qüsurlu ikinci qrup əlil etməsi ilə bağlı şikayətçiyəm və bununla bağlı mən Nərimanov rayon məhkəməsinə müraciət etmişdim. Məhkəmə iddia qaldırdı. Məhkəmədə iddia qaldırılmışdı və qərardad qəbul olundu. Bir sıra qanunsuz addımlar atıldı. Ondan bağlı da mən apellyasiya məhkəməsinə müraciət elədim və apellyasiya məhkəməsinin ikinci iclası bugün keçirildi. İkinci iclasda qərar qəbul olundu ki, qarşı tərəf iddia irəli sürdü ki, güya Anar bugünə qədər, yəni 18 fevral 2021-ci il tarixinə qədər güya mənim həyat yoldaşım dəfələrlə əlilliklə bağlı güya Sosial Müdafiə Nazirliyinə müraciət edib. Çox gülməli bir iddia idi bu. Mən buna görə də elə Sosial Müdafiə Nazirliyindən və qurumun Sosial Müdafiə Fondundan rica edirəm. Məsələni araşdırsınlar və bununla bağlı ayrıca bir açıqlama yaysınlar mediaya. Çünki hər hansı bir həkim özünü, öz əməlini örtbastır eləmək üçün Respublikanın müvafiq strateji qurumuna şər ata bilməz. Deməli, qarşı tərəfin vəkili iddia edir ki, Anar Göy bugünə qədər də sağlamlıq qüsurlu olub, problemli olub, danışmaq əngəlli olub və bununla bağlı iddia qaldırdılar ki, bizim yaşadığımız massivdə poliklinikaya müraciət edilsin məhkəmə tərəfindən və orada olan vətəndaşla bağlı sağlamlıq durumunu göstərən sənədlər məhkəməyə təqdim olunsun. Buna el arasında bilirsiniz, kartişka deyirlər də. Təbii ki, mən buna heç bir etirazımı bildirmədim. Hakim məndən sual verdi ki, sizin buna hər hansı bir etirazınız varmı? Dedim, təbii ki, yoxdur. Mənim həyat yoldaşım uzun zaman polis olub, uzun zaman prezident qvardiyasında hərbidə olub və işlədiyi yerlərdə də demək olar ki, bir sıra yerlərdə işlədiyi yerlərdə xüsusən 6 aydan bir sağlamlıqla bağlı müayinələrdən keçib. Hal-hazırda da yenə də belədir. Qeyd edeyim ki, deməli növbəti mərhələyə ayın 1-inə, aprel ayının 1-inə saat dəqiq yadımda deyil, məhkəmə təxirə salındı bu sənədlərin gətirilməsi üçün. Bir də orada mən iddia ərzəsində mənim vəkilimin qeyd elədiyi ciddi bir məbləğ var idi. Mən bu məbləği ikinci Nərimanov rayon məhkəməsində ikinci instansiya iclasında mən bilmişdim ki, o 1 milyon manat məbləğ qoyub maddi və mənəvi ziyanın ödənilməsi ilə bağlı və mən ona jurnalistlər məndən iddia ərzəsini istəyəndən sonra, mən onlara göndərəndən sonra mən belə deyək, bildim bunu və mən onun köməkçisinə müraciət elədim ki, Gülşan xanım, bu məsələ, yəni sizcə bu məbləğ yüksək deyil? O da dedi ki, xeyr Günel xanım, bilirsiniz, həkim işi ilə bağlı Azərbaycanda, yəni bizim udmaq, qazanmaq ehtimalımız aşağıdır. Ona görə biz bunu daha çox Avropa Məhkəməsi üçün düşünmüşük. Mən də təbii ki, buna inandım, güvəndim və hüquqi savadım yoxdur olmaq zorunda da deyil. Çünki mən hüquq müdafiəçisi deyiləm. Necə dəymiş mənəvi maddi ziyan məbləği, yəni simvolik olaraq göstərilir? Simvolik əslində, bəli, siz tam haqlısınız. Dəymiş maddi mənəvi ziyanın məbləği simvolik göstərilir. Elə onda da bunu əslində mənə bu cür izah elədilər və məhkəmədə əgər iddia edən tərəfə qarşı qərar, yəni onların xeyrinə çıxarılarsa, təbii ki, hakim bununla bağlı qarşı tərəfə bir sual ünvanlayır. Bir də mənim əlimdə en sayda fakt var, çeklər var idi. En sayda çek var hansı ki, bizim müraciət elədiyimiz. Mən bir ilə yaxın yollarda mənim xərclərim çıxıb. Mənəvi ziyanı təbii ki, Araz Bayramov bundan sonra bir 100 ildə yaşasa ödəyə bilməyəcək. Nə mənə, nə mənim övladıma. Amma ki, maddi ziyan ciddi ziyandı. Həqiqətən də çox ciddi ziyandı. Elə son bir həftə öncə biz Türkiyədə bir klinikada olduq. Orada çıxmadısa bizim bir 5000 manata yaxın xərcimiz, 5000 AZN-ə yaxın xərcimiz çıxdı. Yəni siz bilirsiniz ki, heç bir klinikaya gedəndə orada bir vərəqə adama pulsuz heç kəs vermir, vermək zorunda da deyirlər. Müayinə təbii ki, pulludur. Bununla bağlı da hakim dedi ki, növbəti məhkəmədə biz o əlimizdə olan çekləri də məhkəməyə təqdim edək. Halbuki mən Elçin müəllimi o çekləri təqdim etmişdim və o mənə demişdi ki, o çekləri o Nərimanov rayon məhkəməsinə göndərib. İndi bilmirəm, nəyə görə o Nərimanov rayon məhkəməsinin apellyasiya məhkəməsinə göndərdiyi sənədlərin içində yoxdur. Onu
məhkəmə özü bilir. Amma bu mənə növbəti məhkəmə üçün tapşırıldı ki, o sənədlər gətirilsin. Bir daha qeyd edeyim, aprel ayının birinə təxirə salındı məhkəmə. Ondan ötürü ki, daha ciddi araşdırılsın. İnşallah ümid edirəm ki, məhkəmədə bütün proses daha ciddi araşdırılacaq və ümid edirəm ki, canlı şahidlər dinləniləcək. Çünki həkim işi bilirsiniz də necədir. Tibbi savad çox zəif olduğundan onlar yəni vicdanı olmayan həkimlər istənilən formada insanları aldada bilər. Amma canlı şahidlərimiz var. Bugün canlı şahidləri təəssüf ki, bugünə qədər heç bir məhkəmə dindirməyib. Mən ümid edirəm ki, növbəti məhkəmədə, əgər apellyasiya məhkəməsinin növbəti iclasında sədr Məmməd Məmmədov əgər hər hansı bir sənəddə sual yaranarsa, artıq o canlı şahidə də müraciət eləyəcək. Mənim ümidim bundan ibarətdir. Nərimanov rayon məhkəməsi ilə apellyasiya məhkəməsi arasında söhbət gedişatdan gedirsə çox ciddi fərq var. Çox ciddi fərq var. Çünki orada demək olar ki, bir kəlmə sual verilmirdi normal. Yəni ki, ancaq mən danışırdım. Hə, hardasa orada bir dənə nüansı və hakim vəkilə sual verirdi. Sonra heç bir əsaslandırma olmadan, hə, bir dənə cümləni tuturdu. Məsələn, diskin tələb olunması. Növbəti məhkəməyə təxirə salınsın. Növbəti məhkəmə çəkildi bir müddət, ondan sonra disk yoxdur. Təzədən təsəvvür eləyin, mən sizə bir fakt qeyd elədim də. Disklə bağlı Nərimanov rayon məhkəməsi bir dənə böyük bir məhkəmə keçirdi, iclas keçirdi. Bu boyda insanı ora cəlb eləyib və sonradan Məhkəmə tipi patoloji ekspertiza birliyinə həmin diskdə baxış keçirmələrini və həmin diskə əsasən əməliyyatın düzgün aparılıb-aparılmadığı ilə bağlı sual ünvanlanıb. Əzizim, bunlar faktdır. Mənim əlimdə bu faktlar var. İndi siz təsəvvür edirsiniz, Nərimanov rayon məhkəməsi özünün bütün gedişatını, bütün prosesi sual altında qoyub. Mən əminəm ki, Araz Bayramov Nərimanov rayon məhkəməsinə hər hansı bir formada təzyiq eləyib. Çünki, baxın, bir daha deyirəm, mən faktlarla danışıram. Mən 3 diplomum var, mənim ağlım başımda da hər halda. Faktsız da danışacaq durumda deyiləm. O lüksüm yoxdur hal-hazırda. Araz Bayramov əyərlərim Nərimanov rayon məhkəməsinə hər hansı bir formada təzyiq etməmişdirsə, nəyə görə xüsusən məsələni həlli patoloji anatomiya birliyi, məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin qərarından asılıydı. Ora Nərimanov rayon məhkəməsinin hakimi Vüqar Quliyev ora diskə əsaslanıb cavab verin demişdi. Bu ciddi faktı əslində, bu məsələni prokuratura araşdırmalıdır. Bir məhkəmədə deyilir disk yoxdur, növbəti məhkəmə ciddi instansiya qurumuna sual yollayır və o quruma əsasən də qərardad qəbul edir ki, biz haqsızıq. Artıq bu hər şeyi deyir. Fiziki durumum, sağlamlığım o qədər çətin vəziyyətdədir ki, mən ilk başdan qərar vermişdim ki, sona qədər gedəcəm, Avropa Məhkəməsinə qədər müraciət eləyəcəm. Bu dəqiqədə o qərarda dayanıram. Amma inanın ki, siz bir mənim yerimə qoyun özünüzü, mənim yoldaşım hələ də müalicədədir, mən onun psixoloji durumunu tam sağlam tutmaq zorundayam. Bugün bir iş yoldaşından mənə mesaj gəldi ki, onlar davamlı görüşürlər, o onu davamlı nəzarətdə saxlayır, Elnur bəy. Mənə mesaj gəldi, mən hətta onu sizə çəkilişdən sonra dinlədə də bilərəm ki, son 2 gündə anarda çox ciddi geriləmə müşahidə edirəm. Mən başa düşürəm nəyə görədir. Çünki mən gəlirəm, siz jurnalistlərlə evdə də danışıram, bəzən ağlayıram, bəzən əsəbləşirəm, bəzən çox belə də çətin duruma düşürəm. Bu da ona psixoloji olaraq çox ciddi mənfi təsir edir. Bu ona və mənim qızıma, dəfələrlə mənim qızım deyib ki, mama, olduğu kimi deyirəm, mama, imtina elə, mama, əl çək bu məhkəmədən. Hətta bir dəfə ağladı uşaq, dedi ki, mama, sənə o məhkəmə lazımdırmı? Ata sağdır, gəl bundan sonra. İnanın, dəfələrlə deyib ki, gəl mama, ölkədən çıxaq gedək. Yəni, 11 yaşında bir Azərbaycan övladı, Azərbaycan körpəsi deyir ki, mama, bu ölkəni tərk edək Araz Bayramova görə. Siz təsəvvür eləyə bilirsinizmi? Mən hələ də mənə maraqlıdır ki, xüsusi instansiyalar, ölkə prezidenti Cənab İlham Əliyev, mən dəfələrlə məktub yazmışam onun adına. Vitse-prezident xanım, Mehriban xanım Əliyeva, mən dəfələrlə onun adına məktub yazmışam. Bu ölkənin uşaqlarını mən şahidəm buna. Mən öz iş yerlərimdə dəfələrlə müvafiq rəhbərlik altında işləyən müvafiq qurumlarla mən əməkdaşlıq eləmişəm. Mən görmüşəm ki, onların körpələrə nə qədər qayğı ilə həssas yanaşırlar. Amma həmin körpələrdən biri bugün deyir ki, ana, gəl gedək bu ölkədən. İstəmirəm mən bu ölkədə yaşamaq. Biz Türkiyədə idik. Davamlı o video zəng eləyirdim mənə ki, mama, gəl təzdən qayıdaq, evimizi də sataq, çıxaq gedək.
Bəlkə də elə belə də olacaq, bilmirəm, amma mən yenə də ümidliyəm. Qeyd edək ki, məsələ ilə bağlı uroloq-androloq Araz Bayramova ünvanladığımız yazılı sualların cavabında Araz Bayramov Anar Gözəlovun klinikadan çıxarkən normal nit qabiliyyətinin olduğunu, problemlərin şəxsindən qaynaqlanmadığını, qarşı tərəfin pul qazanmaq üçün şantaja əl atdığını deyərək, ölkədə həkimlərə qarşı qara piyar getdiyinə görə təəssüfləndiyini bildirmişdi.